Növbədə yetər qədər cəmiyyətimizdə tanınan bir spikerimiz çıxış edəcək. Beynəlxalq təcrübəyə malik iqtisadiyyat və idarəetmə eksperti, bir sıra nüfuzlu şirkət və qurumlarda rəhbər vəzifələrdə çalışmış, strateji idarəetmə və liderlik sahəsində ixtisaslaşan Fərhad Pərvizi. Alqışlarını dəvət edək. Axşamınız xeyir olsun. Bu mənim artıq 4-cü TEDx çıxışımdır. Və adətən mən TEDx çıxışlarım zamanı mövzunu öz səriştəmə biliklərimi uyğunlaşdırmağa çalışıram. Bəlkə 3 çıxışlarda mən bir gün götürmüşdüm ki, düşünüm mən ümumiyyətlə necə faydalı ola bilərəm. Öz biliklərimi həmin mövzuya necə uyğunlaşdıra bilərəm. Bu səfər Cavidan bəydən təklif alanda və mövzunu görəndə Crossroads. Mən bir saniyəcəmi düşündüm, nə barədə danışmaq istəyirəm. Crossroads nədir? Yol ayrıcı ya da kəsişmə. Bizim həyatımızda biz daim olaraq yol ayrıcılarına gəlirik. Nə seçək? Hansı qərarı necə düzgün verək? Və mən davranış iqtisadçısı olaraq bizim əsas istiqamətimiz, fəaliyyətimiz məhz budur. Düzgün seçim arxitekturasının qurulması. Daha sadə deyirsək, necə edək ki, insanlar öz emosiyalarını, öz bəzi vaxtlar qeyri-rasionallığını qalib gələrək düzgün qərar və seçimlər etsinlər həyatlarında. Ona görə bugünkü çıxışım praktiki olacaqdır. Sizə 5 alət verəcəm davranış elmindən. Hansı ki, sizin həyatda qərar və seçimlərinizi bir balaca asanlaşdıra bilər. Bu alətlər daha çoxdur. Bu barədə mən öz sosial mediamda çoxlu paylaşımlar edirəm. Amma əsas bu 5 olacaqdır. İlk olaraq ən vacib məqam odur ki, biz seçimlə qərarı fərqləndirək. Seçim nədir? Qərar nədir? Və bunu çox yaxşı eksperimentlərlə edirəm. Adətən liderlik təlimlərində yaxınlaşıram bir yoldaşa və soruşuram. Vanil dondurma, yoxsa şokoladlı dondurma? O deyir ki, misal üçün vanil dondurma. Deyirəm, niyə görə? O ağdır, vanil dadı daha çox hoşuma gəlir, nəinki şokolad dadı. Deyirəm, bu seçim deyil, bu qərardır. Siz indi əsaslandırdınız öz seçiminizi. Hansı bir məntiqi arqument gətirdiniz ki, mən buna görə seçirəm. Yenə də sual verirəm. Vanilli dondurma, yoxsa şokoladlı dondurma? Yenə də çalışır cavabını əsaslandırsın. Ki, şokolad, daha çox şəkər var, kakao var, daha çox kimyəvi qatqı var filan. Və bir neçə dəfə iterasiyadan sonra cavab əslində bu olmalıdır. Mən vanilli dondurmanı seçirəm, çünki mən vanilli dondurmanı seçirəm. Mənim heç bir məntiqi əsasım yoxdur. Bunu etməyində sadəcə ürəyim bunu istəyir. Və burada biz əsas seçimə gəlirik. Beyinlə adətən biz qərarlar veririk. Biz alqoritm qururuq beynimizə, öz seçimlərimizi əsaslandırmaq üçün. Artıq bu seçim olur, bu artıq qərar olur. Seçim odur ki, siz ürəyinizdə bunu istəyirsiniz, amma heç cür əsaslandıra bilmirsiniz. Niyə görə bunu istəyirsiniz? O zaman seçim olur. İndi sual yarana bilər. Fərqi nədir, seçim yoxsa qərar? Davranış elmi onu göstərdi ki, biz seçim edəndə, yəni hər hansı bir məntiqi ip qurmayanda, biz həmin seçimlərin arxasıcan daha çox qaçırıq. Biz daha çox səy göstəririk ki, həmin seçimlər düzgün olsun. Biz qərar verəndə, bu qərarda, zəncirdə bir çox məntiqi arqumentlər var. O məntiqi arqumentlərin biri məhv olanda yolda, siz deyirsiniz, okey də, mənim qərarım səhv idi və siz çıxırsınız və o yola davam etmirsiniz. Və həyatda da eyni seçimlərlə və qərarlarla rastlaşacaqsınız. Karyera seçimi ola bilsin. Gedim startupı qurum, öz işimi qurum ya da hardasa işləyim. O barədə mən ətraflı danışacağam. Sonradan ya da ki, həyat yoldaşı seçimi. Yəni ki, məntiqlə hər şey uyğun gəlir, amma ürəklə gəlmir. Yəni ki, biri qərardır, biri seçimdir. Və bu tipli seçim və qərarlar həyatınızda çox olacaq. Siz seçim etsəniz, həqiqət ürəkdədir, seçim, qərarlar beyindədir. İdeal odur ki, hər ikisi toqquşsun, amma ideallar təsvir olsun ki, bu həyatda olmur. Ona görə bundan ehtiyatlı olun. Hər dəfə bir yol ayrıcısına gələndə seçim yoxsa qərar verdiyinizin fərqində olun. Ən vacib budur. Davranış elmi bizə nə öyrətdi? Daniel Kahneman'ın Thinking Fast and Slow kitabında bu misal var. Tenis raketkası ilə tenis topu ikisi bir yerdə 110 manata satılır.
Tenis raketkası topdan 100 manat bahadır. Diqqət, sual. Tenis topu neçəyədir? Mən bunu təlimlərdə edəndə plus minus 90% insan deyir ki, tenis topu 10 manatadır, tenis raketkası 100 manatadır. Amma bu yanlış qərardır. Yəni, düzgün cavab 105 və 5-dir. Çünki 5 topdur, tenis raketkası ondan 100 manat bahadır, deməli 105 də tenis raketkasıdır, 105 plus 5, 110 edir. Amma insanların əksəriyyəti 100 və 10 deyir. Daniel Kahneman bunu sistem 1 düşüncəsi adlandırıbdır öz kitabında. Əslində belə bir şey yoxdur beyində, sistem 1, sistem 2, bu onun uydurmasıdır, sadəcə rahat izah etmək üçün. Siz onu anlamalısınız ki, 200 min təkamül, əgər təkamül nəzəriyyəsinə inanırsınızsa, inanmırsa 10 min il Adəmdən başlayaraq, insan beyni yetərincə tənbəl böyüyübdür və bunun fizioloji səbəbləri var. Fizioloji səbəbi odur ki, baxmayaraq ki, cəmi bir neçə kilodur, lakin bədən enerjisinin 20%-ni götürür, beyin istifadə edir. Və bütün bu 200 min il ərzində, 100 min il ərzində son 50 ili çıxmaq şərti ilə bizdə daim olaraq kalori qıtlığı vardı. İnsanlar yetərincə ac idi. Yəni, indiki kimi 5-6 dəfə fast food çeynlərində yemirdik. Şokolad filan zat yox idi, hər bir coffee breakdən onu yeməyə. Ona görə beynin təbii funksiyası odur ki, o daim olaraq özünü hibernate modda saxlamaq gedir. Hibernate mod nədir? Özünü işlətmək istəmir. O isə tez həll vermək istəyir və yenə də yatmağa getmək istəyir. Çünki düşünür ki, siz hələ həmin o 10 min, 100 min, 200 min ilin təcrübəsini yaşayırsınız. Beyində hansısa bir dəyişikliklərin olması üçün, təkamülə uyğunlaşması üçün 20 min il lazımdır. Yəni, ən azı 20 min il insanlar elə bu cürdə düşünəcəkdir. Hər hansı bir hadisə baş veribdir, onu tez bağlayayım, bitirim, növbəti etapa keçim. Və burada siz diqqətli olmalısınız. Siz seçim və ya qərar qarşısında gələndə sizdə intuitiv olaraq hansısa bir sistem 1 aktivləşir. Siz birinci o məsələni qapatmaq istəyirsiniz. Amma bu qapatdıqda bu məsələni, bu ən düzgün seçim və ya ən düzgün qərar olmaya bilər. Ona görə siz dayanmalısınız, düşünməlisiniz. Bunu Kahneman sistemi 2 adlandırır. Yəni ki, neokorteks, frontal korteksi artıq işə qoşmalısınız və ondan sonra qərar və seçimlərinizi verməlisiniz. Unutmayın bunu. Mən ChatGPT-dən xahiş etdim ki, mənim 20 yaşındakı fotomu hazırlasın və mənim 65-70 yaşındakı fotonu hazırlayıb, o da bilmirəm də, heç mənə oxşamır. Amma qalstuk mənim qalstukumdur ən azından. Davranış iqtisadiyyatı bizi bir şey öyrədib ki, insanlar uzun müddətli düşünə bilmir. 20 yaşlı Fərhada oxşayan bir gənc təzə işə başlayanda oturub öz pensiyasını düşünmür. O düşünmür ki, 65 yaşında o pensiya çıxanda onun hansı bir depozitdə pul olmalıdır, saving olmalıdır, hər hansı bir gələcək həyatını yaşamaq üçün bir vəsait olmalıdır. Biz düşünürük, biz həmişə belə cavan və enerjili qalacağıq. Ümumiyyətlə, bu Azərbaycanda gözəl bir deyim var. Mən onu həmişə kasıblıq mindset adlandırmışam, düşüncə tərzi. Dünya 3 günlükdür, dünən, bugün, sabah. Əslində elədir, fəlsəfi olaraq. Praktiki olaraq ki, Azərbaycanda orta yaş həddi, ölüm hardasa 70 yaşa yaxındır. Yəni ki, burada oturanların əksəriyyəti 70 yaşdan çox yaşayacaqdır. Yəni, sabah ölməyəcəksiniz, narahat olmayın. Ölə də bilərsiniz, amma ölməyə də bilərsiniz. Ehtimalla ölməyəcəksiniz. Ona görə siz hər hansı bir 20 yaşında işə başlayanda siz artıq düşünməlisiniz uzun müddətli olaraq. Mənim pensiyam nə olacaqdır, təqaüdüm nə olacaqdır. Və özünüz üçün seçim arxitekturası qurmalısınız. Seçim arxitekturası nədir? Yəni ki, düzgün qərarlar qəbul etmək üçün Richard Thaler Nobel mükafatı laureatı bunu nudge adlandırır. Nudge sözünün Azərbaycan dilə tərcüməsi yoxdur. Misal üçün, sizin bir dostunuz gözəl bir qıza vurulubdur, amma yaxınlaşa bilmir, tanış ola bilmir bunu. Siz də yaxınlaşırsınız onun arxadan, qolunuzla biraz itəliyirsiniz onu və o nudge'dır. Yəni ki, elmi dildə Thaler ona libertarian paternalizmi deyibdir. Yəni, seçim onundur, sən yaxınlaşacaqsın, eləməyəcəksən, amma mən biraz səni itələyəcəm ki, sən işində olasan da düzgün istiqamətə yönələsən. Vəs budur. Yəni ki, 20 yaşından işə başlayarkən siz qocalığınızı düşünməlisiniz. Hər hansı bir karyera seçimi edəndə özünüzə sual verməlisiniz. Bu, mənim 5 illik planıma uyğundur, yoxsa yox? Mən indi bu şirkətə getsəm, 5 ildə olmaq istədiyim yerdə olacam, yoxsa yox? Yoxsa bugün mənə əlavə 200 manat maaş veriblər, amma orada
mədəniyyəti mən tanımıram, oradakı rəhbəri mən tanımıram. O mənim inkişafımı dəstəkləyəcəkmi? Bu 200 manat ümumiyyətlə mənim həyatıma necə təsir edəcəkdir? Növbəti 5 ildən, 10 ildən, 15 ildən sonra. Götürəcəyiniz bundan odur ki, agah olun. İnsanlar uzun müddətli düşünə bilmir, amma əksəriyyətiniz uzun müddət yaşayacaqsınız. Ona görə də bunu mütləq nəzərə alın. İqtisadiyyatda bizdə belə bir termin var, sunk cost. Azərbaycan dilində mən sözün açıq tərcüməsini tapmadım, müxtəlif iqtisadçılar müxtəlif fikirlər bildirdi, batmış xərc kimi adlandırırıq. Yay vaxtı idi, yayın cırhacırı idi və biz kinoya getmişdik, 4DX sinemaya, Jurassic Park filminə baxmağa. Otağa daxil olandan sonra görür ki, kondisionerlə işləmirdi, çox istidir otaq. 10 dəqiqədə reklam gedir, mən görürəm ki, mən özümü narahat hiss edirəm. Çıxdım otaqdan, yaxınlaşdım administratora, dedim, istidir otaqda, yəni ki, kondisionerlə işləmir, nədir problem sizdə? O deyir ki, biraz aşağı düşün, yuxarılara o bilsin ki, güc çatmır, orta sıralarda oturun, orada daha sərin olacaqdır. Dedim, okey, gəlin dəniyim. Qayıtdım kinozala, orta sıralarda oturdum, görün ki, yox, yenə də istidir. Anladım ki, mən burada oturmaq istəmirəm. Bilet də prinsipcə 18 manat ətrafında idi, dedim ki, okey. Çıxdım, getdim, onlar dedim ki, pulumu qaytarın. Yəni ki, siz məni keyfiyyətli bir əyləncə təcrübəsi bölüşə bilmədiniz. Və çıxdım. Amma məndən başqa bunu edən heç kim olmadı kinozalda. Hamı belə yayın cırhacırında, istidə tərliyə-tərliyə kinoya baxmaq qərarına gəldilər. Səbəb nədir? Çünki biletin pulunu ödəyiblər. Bu bir. İkincisi də rejection terapiyadan, rədd edilmə terapiyasına utanırdılar ki, getsinlər, pulu geri götürsünlər, ödədikləri pulu. Və bu ən asan, həm balaca şey, bu cəmi 18 manatlıq bir təcrübədir. Təsəvvür siz 4 il bakalavr oxuyursunuz, proqramlaşdırma dili üzrə. Sonra ChatGPT çıxır, kod çıxır, deyir ki, və artıq proqramlaşdırıcılara ehtiyac yoxdur dünyada bir neçə ildən sonra. Amma siz yenə də gedirsiniz, magistrda oxuyursunuz, proqramlaşdırma üzrə gedirsiniz, elmlər namizədə olursunuz, fəlsəfə doktorunu oxuyursunuz. Yox, mən axı 4 ilimi xərcləmişəm buna. Mən yenə də davam etməliyəm. Siz onu xatırlayın ki, keçmişdə baş verən investisiyalarınız, gələcək investisiyalarınıza heç bir təsir olmamalıdır. Onlar batmış xərclərdir, siz onları qaytara bilməyəcəksiniz heç zaman. Ona görə gələcək üçün planlarınızı heç zaman keçmişdə pul sərf etdiyiniz, vaxt və enerji sərf etdiyiniz hadisələr heç vaxt qarışmamalıdır. Onlar ayrı-ayrıdır. Bu batmış xərclər barədə sunk cost fallacy. Korporativ mühitdə bizdə belə bir təcrübə var hər yerdə. Sən yaxşı işləginən ilin axırında bonus verəcək sənə. Hər şey yaxşıdır, yeganə problem odur ki, bu insan psixologiyasına uyğun deyil. Çünki insan psixologiyası qazanmaqdan çox itirməkdən qorxur. Siz əgər bonus ilin əvvəlində versəz və desəz ki, indi mən sənə verirəm, amma ilin axırına kimi bunu yetirməsə, mən sənə geri alacağım. Bu daha yaxşı motivatordur və daha düzgün seçim arxitekturasıdır. Çünki insan vecnə deyil də bir ildən sonra nə olacaqdır, bonus alacaq, almayacaqdır, o qədər də narahat olmur. Çünki yoxdur əlində hal-hazırda. Ona görə insanlarda itirmək qorxusu daha çox olduğuna görə siz daha yaxşı motivasiya etmək istəyirsiniz. İndidən verin, deyin ki, alacağım səndən bir ildən sonra. Və bu itirmək qorxusu karyera seçimlərində də çox vacibdir. Mən əvvəlcədən sizə deyim ki, seçimlə qərar arasında qalanda karyera seçim, öz biznesimi qurum, yoxsa gedim korporativ mühitdə işləyim. Əlbəttə, korporativ mühit sizə stabillik gətirir, struktur gətirir, daha az risklidir. Yəni ki, böyük bir maşın arxanızda durubdur. Və siz öz sahibkarlıq fəaliyyətinizi qurmaq barədə danışanda, siz adətən nəyi düşünəcəksiniz? Mən stabilliyi itirə bilərəm. Mən aylıq gəliri itirə bilərəm, stabil gəlir. Mən strukturu itirə bilərəm. Mənim gündəlik həyatım var. Mən bunu itirə bilərəm. Və siz bunu düşündükcə, sizin beyniniz ki, itirməyə qarşı yetərincə dirənibdir, siz heç zaman bundan ayıra bilməyəcəksiniz. Ona görə daha yaxşı nə ola bilərdi ki, siz əgər sahibkarlıq fəaliyyəti ilə məşğul olduqda nəyi itirərdiniz, onun üzərində fokuslaşın.
Mən kiməsə işləyəndə mən fərdi azadlığımı itirə bilərəm. Mən kiməsə işləyəndə öz şəxsi brendimi itirə bilərəm. Mən kiməsə işləyəndə öz kreativliyimi itirə bilərəm. Yəni ki, bu itirmə üzərində nə itirəcəksiniz bunu etsəniz, onun üzərində düşünün. Nəinki bu istiqamətdə. Bu ilə mən bu 5 dənə aləti verdim, çalışdım ki, qısa verim. Daha ətraflı bu nacılar barədə, triklər barədə müxtəlif sosial kanallarımda paylaşıram. TikTok, Instagram mənim üçün daha yüngül mövzulardır. LinkedIn-də mən daha çox elmi, biznes idarə etmə üzərində daha uzun vaxt sərf etmək istəyənlər isə YouTube-da daha uzun videolarımı görə bilər. Oxumağı bəyənənlər isə bloqumdan bütün bu barədə faydalana bilərlər. Çox sağ olunuz.